Gününüz aydın olsun Azərbaycan xalqı. Mən belə bir şey deyim də sizə. Yəni bu TikToku çoxları başlayır deyir ki, bu pozğunluq yaratdı, nə bilim, xalqı pozdu, neynədi. Yox, mən ondan qətiyyən razı deyiləm. Çünki mən bu platformada çox insanları gördüm, çox səhifələr gördüm. Pozğunluğu artmadı. Sadəcə pozğunlar özlərini üzə çıxartdı. Yaxşılar da təbii ki, onlar da üzə çıxartdı. Yaxşı əməllərlə, yaxşı paylaşımlarla. Mən bir xanımı sizə təqdim eləmək istəyirəm. Bəlkə də tanıyırsınız, tanımamış olmazsınız. Əsasında xanımlar tanıyır. Mən o qadınla, o xanımla doğrudan da fəxr edirəm. Fəxr edirəm ki, yəni bu cür platforma işlədən xanımlarımız var və o xanımın da indi videoda görəcəksiniz, həyat yoldaşı etirazını ilk günlər bildirib ki, icazə verməyib, amma o özünü isbat edib ki, mənim məqsədim, amalım məhz insanlara, bu cavan qızlarımıza, ərə gedəcək, ərdə olan, bəzi şeyləri bilməyən xanımlarımıza ibrətamiz, gözəl məsəl üçün məhsulların hazırlanması, meyvələr, kompotlar, nə bilim, digər yeməklər, hər bir şeyə, hətta güllərə qədər o insan öz talantını, öz potensialını bu xalqa təqdim eləyir. Mən şəxsən əhsən deyirəm. Bir də bu xanımın həyat yoldaşına, hansı ki vaxtilə mane olan həyat yoldaşına müraciət eləməlisin. Qardaş, vallahi deyirəm, sən xoşbəxt adamsan ki, sənin ailə üzvlərindən biri bu xalqa bu cür gözəl bir təbliğatlar aparır, gözəl maarifləndirici bir şeylər təqdim edir. Sən onunla fəxr elə, biz də o xanıma dəstək olaq və mən də buradan səslənirəm əziz xanımlar. Bəylərə də səslənirəm. Ola bilsin bəylərə də maraqlı olan bir bəzi o məsəl üçün meyvələrdən, nə bilim, yeməklərdən nəsə maraqlı gəlir. Xahiş edirəm, o xanımın mənim heç kimim deyil, sadəcə bir vətəndaş kimi, bir Azərbaycan xanımı kimi o xanımın takibinə dəstək olaq, o xanımı izləyək. Vallahi deyirəm, mən şəxsən fəxr edirəm ki, bu cür platformalar var. Bu cür indi adını da bilmirəm, ora yazıb Şəbi xanım. İndi yəqin ya ləqəbidir, ya öz adıdır. Şəbi xanımı alqışlayıram. Sizə uğurlar diləyirəm, əziz Azərbaycan xanımı. Vallahi mən sizi çox izləyirəm. Sizin üzünüzdə ismət, abır, qeyrət, namus, hər bir şey. Bir də ki, əsl keçmiş analarımızın əməllərini siz bu cəmaata çatdırırsınız. Təbii ki, onu izləyənlər elə o xanım kimi xislətli, o xanım kimi evdar qadınlar, ailəsindən ötürü əziyyət çəkməyə zövq bilən xanımlardır təbii ki. Çünki o zay xanımlar belə xanımları izləmir, çünki onların əziyyətlə işi yoxdur. Ona görə də Azərbaycan bütün ləyaqətli xanımlarını salamlayıram. Sizlər bizim başımızın tacısınız. Çalışın, vallahi deyirəm. Bu cür platformalar, bu cür paylaşımlar eləyin. Var, mənim takibimdə də insanlar var, xanımlar var. Satdığı hansısa bir məhsulu paylaşır, əl işlərini paylaşır, nə bilim, öz təhsilini paylaşır, çalışır cavanlara nəsə ibrətamiz bir şey olsun, bu Şəbi xanım kimi. Ona görə də çalışaq belə bir şeylər paylaşaq. Vallahi deyirəm, o üzr istəyirəm hamıdan, o lütlənən o qadıncığazlardır, o pozğunluğu təbliğ edən qadıncığazlardır, onlar müvəqqətidir. Vallahi insana lazım olan, insana qalan bu cür xanımların faydalı paylaşımlarıdır. Allah bu xanıma kömək olsun. Yenə bir daha deyirəm, bu xanıma elə ailə üzvləri də dəstək olmalıdır. Biz bir xalq kimi də dəstək olmalıyıq. Çünki bu cür xanımlardan, bu cür səhifələrdən bizlərə pislik gəlməz, bizim balalarımıza nəsə pislik gəlməz. Yaxşılıqdan başqa. Şəbi xanım, sizə uğurlar arzulayıram. İnşallah ki, o takibiniz, o sizin fanatlarınız günü-gündən çoxalsın. Var olun. Azərbaycanın ləyaqətli xanımlarının hamısını salamlayıram. Sizlər, yenə deyirəm, bu Azərbaycan oğulların, qeyrətli oğullarına başlarının tacısınız. Sizə gözəl şeylər yaraşır. Yəni bu cür çalışın, belə şeylər paylaşın və başımızı uca eləyin. Allah sizləri qorusun Şəbi xanım, bir daha sizə uğurlar. Bugün nə az nə çox düz 500 minlik böyük bir ailə olduq. Şam üfürməyəcəm, bir şeylər patlatmayacam, gül əkəcəm. Qoy bugünkü 500 mini hər o gül açdığı zaman yada salın. Əslində bugün çox kövrəyəm, çünki burada 3 illik zəhmətimin nəticəsi var, bəhrəsi var. Hansı ki, mən şəhərdə, böyük şəhərdə yaşamıram, kiçik bir rayonda yaşayıram. Burada yaşayanlar bilir ki, necədir, insanların reaksiyaları nədir, nə cürdür. Çox mübarizə aparmışam, səhifəmi açmaq üçün ailəmlə bağlı çox savaşlarım olub və bu savaşa başlayan zaman hər nə olursa olsun evə təsir etməyəcəm sözünü verdim özümə ki, hər hansı bir problemdə məndən bu icazəni, mənə bu
şansı çox görməsinlər. Çünki mən öz gücümü özümə, heç kimə yox, özümə isbat elədim. Elə günlər oldu ki, yorğunluqdan canımın ağrısını, yəni heç kim bilmədi, amma mən bildim. Başımı yastığa qoyanda canımın ağrısını mən bilirdim. Amma hər şey o qədər gözəldir. Bütün bu çətinliklərə baxmayaraq, baskıya baxmayaraq, burada bu gözəllikləri yarada bilmək, sizlə bir yerdə böyümək, sizin o böyük sevginizi qazanmaq, hörmətinizi qazanmaq dünyalara dəyər. Bir evdə bir insanın, həm uşaq, həm böyük, bütün ailəvi olaraq dəstəkləyirlərsə, xoş sözlər yazırlarsa və bu xoş sözlər mənim hətta valideynlərimə kimi gəlib çıxırsa, daha nə deyim? Çox sağ olun. Təşəkkür edirəm. Həmişə mənimlə olun. Bir yerdə inşallah xeyirli böyümələrə, xeyirli. Əgər xeyrimizədirsə, inşallah ki, daha da böyük nailiyyətlər bizim olsun. Və onu da vurğulamaq istəyirəm ki, heç bir əziyyət, heç bir zəhmət qarşılıqsız qala bilməz. Bu həyatda mənim həyat fəlsəfəm budur. Həyatı anlama şəklim budur. Əgər zəhmət çəkirsənsə, bəhrəsi mütləq olmalıdır. Hər birinizə təşəkkür edirəm. Daha gözəl, daha faydalı, daha maraqlı çəkilişlərdən inşallah, inşallah, inşallah. Sağlıq olsun, dinclik olsun, firavanlıq olsun sizinləyim. Özünüzdə müğayət olun.